De görüm hələ 12-ci sualda. Məlumla məhsulun nəyə eyni olmur demişik. Mübtədası eyni olmaz demişik. Get hansı zamandır? İndiki sadə zamandır. Yəni düzəlir. Bu məhsulun necə olur? Pasivi. Yox. Əmizar plus participle. A bəndi qaldı. B bəndə həzbin verib səhvdir. C-də voz verib səhvdir. D bəndə izbin deyə bir şey ümumiyyətcə yoxdur. Y bəndə iz verib. Ya A-dır, ya da Y-dir. İndi mən deyirəm ki, bax üstdəki cümləyə fokuslan bir dənə. Our organization gets a good deal of support from the local government. Bu cümlənin tamamlığı nədir? Birinci tamamlığı. Organization. Yox. A good deal of support. Düzdür. A-da da verib, Y-də də verib. Amma our organization-a nə ilə verməliyəm məhsulda? By ilə. Çünki demişdik ki, məlumun mübtədası məhsulda tamamlıq olur və by sözünsü ilə verilir. Ya da ki, cansızsa with-lə. Amma burada by yoxdur axı, düzdür. Y bəndə ona görə səhvdir, A bəndə düzdür. Başa düşdük?